Yenə baxdım dağlarıma, kövrəltdim ürəyimi. Mən gedəndə dağlarımı götürəcəm özümlə. Ruhumda onları yaşadacağam. Hiss etməsəm vücudumla, görməsəm də gözümlə. Mən özümlə götürəcəm it yaxan çayımı. Götürəcəm təbiətdən mənə düşən payımı. İçib sərin sularından dibinə baş vuraraq, sahilində əyləşərək sonra bardaş quraraq şükür edəcəm Allahıma. Uca-uca dağlarımdan minnətdarlıq hissi təki baş əyəcəm olacağıma yardımlıma. Mən özümlə götürəcəm dağlarımın səma ilə birləşən üfüq xəttini. Mən özümlə götürəcəm o dağların üstdən keçən, doğmaları bir-birindən ayrı salan, yalan İran sərhəddini. Ruhumun şad olması üçün götürəcəm mən özümlə dağlarımı. Hərdən birdən zirvəsinə qalxaraq mən vətənimə baxmaq üçün, biraz yaxşı görmək üçün, çöllərində dalğa vuran sümbülünü, bizdən sonra gələn o nəsillərin xoş gününü görmək üçün. Yenə nəsə görməsəm mən, dağlarımın qartalından soruşacam. O mənə nə söyləyərsə yenə onunla barışacam. Elə bunu düşünmüşdüm. Bir səs gəldi qulağıma, dağlar oğlu. Bu çaylardan, bu dağlardan danışma sən dolu-dolu. Ziyarətin olmayandan inciyiblər olar səndən. Vallahi, elə inciyiblər. Bir də sənlə barışalar. Çətin, çətin. Çox da baxma gümüş rəngli iti çaya. Çox da baxma qar-qartallı uca dağa. Çətin bir də onlar sənlə yola çıxa. O da ola əbədiyyətə qovuşan yol. Həyat adlı keşməkeşdə böyük ali mərtəbəyə yoxuşan yol. Bir də qardaş, hər dünyanı tərk eləyən aparsaydı özü ilə çaydağı, çatmaz idi onlar üçün Allahımın yaratdığı daş torpağı. Onun üçün də nəzarət et öz nəfsini. Gedəndə də sakitliklə kəs səsini. Bu dünyada yaşanan gün bir sınaqdır insanlara. Onun üçün də hər an sadiq olasan gərək. Onun üçün də hər an sadiq olmalısan. Həm dostlara, qardaşlara, lal və dinməz sənə baxan o çaylara, o dağlara, uzaq Sibir diyarından böyük salam söyləyirəm. O dağlarda açılan gözəl bahara. Bugünkü reportajdan sonra kətdən Şamxal'la Cavidən yaxşı reportaj elədilər belə. Bir belə sərbəst vəzində belə bir şeir gəldi ağlıma. Dedim onu sizinlə bölüşüm. Sağ olun.